TikTok platformasında canlı yayım açmışdım. Dedim bu canlı yayımı verim. Qoy hər kəs izləsin və insanların fikirlərini öyrənək və çox maraqlıdır. Çünki biz diktator İlham Əliyevə qarşı mübarizə aparıq və diktator İlham Əliyevin Azərbaycan Respublikasında etdiyi cinayətləri dəfələrlə işıqlandırırıq və bu cinayətləri bizim işıqlandırma, mənim işıqlandırma baxmayaraq yenə də diktator İlham Əliyevin trolları səhifələrimizi basır və diktator İlham Əliyevi bəziləri tərifləməklə məşğuldur. Və mən də ona görə TikTok platformasında canlı yayım açıb və insanların bu platformada necə qarşılanacağı və İlham Əliyevin necə dəyərləndirilir və qiymətləndirildiyini şahid olacaq. Sadəcə olaraq qulaq asaq baxaq. TikTok platformasında canlı yayında. Azərbaycanda bir ailə içərisində Əbülfəz Elçibəyin dövründə bir dənə Kəlbəcər getdi. Ondan sonra Heydər Əliyev gəldi. 3-4 ayın içərisində Gütümüz ləzəm, xoş gəldiniz. Ekranı dayamadan bəyinin paylaşın, çox xoş eləm. Vakif bəy, siz də xoş gəldiniz. Gör nə deyirəm, indi deyirsən verim. O gəldi müharibəni saxladı. Azərbaycan bölünmüşdü, Tanış Muğar Respublikası, Gəncəbasar bölgəsi, Tanış Muğan Respublikası, Sürət Hüseynov, hamısı Heydər Əliyevin özünün planları idi, özünün senarisi idi. Sən nədən? Bəyinin, bəyinin 100 mini keçək, çox xahiş edirəm. Hakimiyyətdə olanlar neçə nəfər tutmuşdu Azərbaycanda? Nə vaxtı? Mən, ay Baloğlan bəy. 93-cü ilin iyunun 4-də. Nə tutmuşlar, nə xeyrə badan tutulmuşdu. Nə bilim ki, astrokor idi, ixtiyar şirin. Ondan sonra da 2 nəfər tutmuşdu. Bəs nə çər oldu ki, Heydər Əliyev gələndə Heydər Əliyevin ayağın altında bu xalça sərdi, gəl xoş gəlmiş. Kim sərdi? Şöbədə şəhərlədilər, heç nəyin üstündə bıraxdılar ki, pul gətir, qayıtı vermənin qabağına, yanında özünə. Dörd dəfə, Gəncə hadisəsi olmamışdan qabaq. Vertolyotla uçmuşdu Gəncəyə. O məhkəməsində də dedi ki, mənim əlimdə 4 dənə video kaset var. Bütün izləyicilərim, xoş gəldiniz, necəsiniz? Vəziyyətiniz, işiniz, gücünüz. Bəs niyə o göstərilmədi? Nəyə göstərilmədi? Surət Hüseynovun əlindəki o 4 video kaset xalqa göstərilmədi. Niyə? Bəyinə en canlı yayın paylaşan, çox xoş edin. Orada bəli, o Surət Hüseynovun hardan necə 2 saatdir TikTokda canlı yayındayıq. Hardan naxçıvandan nə tərəfə silahlar göndərilməsi, necə Bakı necə girməsi üçün Heydər Əliyevin planı var idi. Və onların arasında saziş var idi. Sən, mən olacaq prezident, sən olacaqsın Azərbaycanın birinci naziri, baş naziri. Ona görə də Surət onun gələndə ayağının altına xalça sərdi. Sən onu bilirsən. İndi sər deyəmədim. Zəfərin nağılı nəyə oxşuyur bilirsən? İki tayım futbolu var. Birinci tayımda. Bir dənə qol girir kapıya. Ay Zəfər, sənə bir dənə... Beş dənə qol girir. Zəfər, sənə bir dənə söz deyim. Mən bir sənə də maraqlı gələm. Bax, qardaşımı bilirsən ki, qardaşımı da zaten şəri böhtən edib atıblar içəri, özün də deyirsən. Bax, bunu bastıq içəri. Sən İlham Əliyevi sevirsən də, İlham Əliyevi olan sevgin sənin nədən irəli gəlir? Nədən qəlbən gəlirdi, nəyin insanım da mən? Yox, nəyinə görə, hansı bir hərəkətinə görə sən İlham Əliyevi sevirsən? Ən azından torpaqlarımız qayıdıb, ən azından. Mən bir iki gün əsiliyyətim yox deyim, əncəyimdə. Elə fikirləşməyəm, mən Ali Qaxan imkanlı bir adama, mən çörək bunu güzəm tətapıram, yedi tapıram demək olar ki. Torpaqlarımızı İlham Əliyev qaytardı, yoxsa Azərbaycanın iqidləri? Qarabağ deyəndə ki, iqidlər deyəndə ki,
Deyirəm, Azərbaycanı Qarabağ gedəndə o qədər igidlərimiz getdi, 10 minlərlə bizi şəhid verdi. Mən qardaşım da orada döyüşüblər. Silahsız, avtomatsız, yeməksiz, yaralananlar evimizə mühazirə etdirmişik. Baxa düşdüyün Eldor. Mən demirəm, bizim əlbəttə ki, Allah şəhidlərimizə rəhmət etsin, qazilərimizə ümid versin. İndi hal-hazırda qazilərimizə 80 manat pul verirlər. Nə bilim, şəhid ailələrini izərək qoyublar. Mən bu barədə bir söz deyə bilmərəm. Yaxşı, sən bu, sənin şəhidinə, sənin qazi və hörmətin varsa, sənin qazi və şəhidi və İlham Əliyev bu vəziyyətdə 80 manat it pulu verirsə, sən necə ola bilər ki, bu gördüklərinin yenə də qarşılığında İlham Əliyevə olan sevgin olur? Necə olur ki bu? Necə İlham Əliyev sevə bilərsə ki? Sən... Sevgim olur deyəndə ki, o 80 manat verdi, bir səntərdir. O vətən üçün hamının borcu da geçsin, xidmət eləsin. O... Yaxşı, vətən üçün mənim borcumsa, vətənin mənə olan borcu. Nə deyir? Vətənin bəs mənə olan borcu. Ki, vətənin borcu deyəndə ki, vətəni elur. Havasını udmuşuq, suyunu içmişik. İndi vətən bizə yerə gedir. Mən vətənin havasını udub suyunu içmişəm deyəndə ki, İlham Əliyevə mən hava pulu verməli idim bəyəm. Suyunu içmişəm, suyunu mənə havayı verməyib ki, suyunun pulunu vermişəm, içmişəm də. İlham Əliyevin bəyəm dədəsinin puluydu ki, bəyəm bu su. Elnur, buna indi bir dənə sual verim. Ay Zəfər, qulaq as bir dəqiqə. Mənim uşağım 4 yaşında ölkədən çıxıbdı, 4 yaşında. 15 yaşı bitən kimi vayenkomat axtarır ki... YouTube izləyicilər, xoş gəldiniz. Ekranı bəyənəyin, paylaşağın, çox xoş edin. Xəstə uşağının xəstəliyi var idi. Nəm ora bura həkim əzərdə daşıydıq, nəsə ölkədən çıxardım. İndi 15 yaşı bitən kimi bu vayenkomat düşübdü ki, sənin oğlunun dövlətə borcu var, vətənə borcu var. Bu borc hardan yığılıb? 4 yaşında uşaq ölkəni tərk edib, Rusiyanın küçələrində mən eşək kimi işləyə-işləyə, marozda, günün altında işləyə-işləyə uşaq böyütmüşəm. İndi deyirlər, sənin uşağının 4 yaşında ölkədən çıxanın uşağının vətənə borcu var. O borc hardan yaranıb? Onu hansı kalkulyatorla hesablayıblar? Nə qədərdi o borc? Onu bir daha nəzərdə görəcəksən. 4 yaşında bura çıxacaq, gedib başqa ölkəsə, oran vətəndaşlığını alacaq, gedəcək orada hərbi xidmət gedəcək. Yox, heç buranın da vətəndaşlığını almayıb. Heç buranın da vətəndaşlığını almayıb. Azərbaycan vətəndaşlığı da bədən konstitusiyada var ki, hər bir insan hərbi xidmət keçməlidir. Yəni borcun verməlidir. Bu konstitusiyada var. Nə borc? Hardan borc yığılıb? Nə bu borc hardan yığılıb? Onu mədinə. Ki, borc hardan yığılıb? Ən azından bu torpaqda doğulub. Baxdan doğulub nə dəxli var ki? Ən azından doğulub. Azərbaycanlı hazırlaşır ona görə. Samolyotda doğulsaydı? Hada? Samolyotda təyyarədə doğulsaydı, təyyarəyə borc olasıydı? Ki, samolyotda doğulsaydı, həlbəki havaya indi burada yaşayıb, biz vətəndaşlığına görə. Azərbaycanlısan, xidmət eləməlisən, Rusan, Rusa xidmət eləməlisən, Gülsən, Gülsən xidmət eləməlisən. Sən bilirsən ki, Azərbaycan Bəs Azərbaycanlıyam, bir dəqiqə, aha burada zor deyir. Azərbaycanlıyamsa Azərbaycana xidmət eləməliyəm, Rusamsa Rusa xidmət eləməliyəm, erməniyəmsə erməniyə xidmət eləməliyəm. Mən bundan səndən razı. Bəs niyə Azərbaycan Respublikası Prezidenti İlham Əliyev və onun əhatəsində onu təyin etdiyi məmurlar Azərbaycan xalqına xidmət eləmir? Xidmət eləməyəndə bax, nə şəxsi maraqların güdürlər, milyardlar... Bəs niyə buna İlham Əliyev buna göz yumur? Göz yumur deyəndə ki, hər şeyin bir vaxtı var. Nə vaxtı var ya? 38 yaşım var, 38 yaşında ki, mənim inib çapım var ya, 37 yaşım var. Nə də buna, mən cavanlığımı aldı ya Azərbaycan. Azərbaycan mənim cavanlığımı aldı, cavanlığımı məhv elədi ya Azərbaycan. Hansı bir, nəyə görəcək daha bundan artıq? İlham Əliyevin ən böyük xeyri səhədir, şeyə nur, inandırıb səhədir. Nə xeyri? Çünki nəyə görə İlham Əliyev bura tənqid edirsən, onun haqqında necə danışsan, burada insanlar gəlsəyə qulaq asırlar. Aa, mən burada gəlirim yox deyə nə həll edirəm, mənə gəlib qulaq asırlar. Mən insanların həllini, problemini həll edirəm. Mənim burada gəlirim olsa, sən deyən deyə Zəfər, mənim and ol Allaha bir manat olsun gəlirim yoxdur. Çıxış eləməklə insan nə gəlir olacaq? Mənə xeyri. Ölənləri ver Əhməd, bunu özün də bilirsən. Mən oyun oynasam, pek eləsəm, mənim gəlirim olar. Mənim gəlirim. Mənim qardaşım, mənim nə gəlirim olan? Aa, yox, yox, bu, bir dənə söz deyim. Hə. O, malı hardan alırsansa, o bariqanı dəyişmə. Yaxşı olsun, sağ olun. Yox, yox, özümdədir, özümdədir. Mən almıram, qaqa özümdədir. Mən rahat olub eləmə, özümdədir. Ay, Zəfər bəy. Vaqif bəy, xoş gəldiniz, buyurun. Bir neçə sual vermək istəyirəm, cazə verirsə. Hə, hə. Ne görüm? Azərbaycanda neçə dənə şəhid var? Azərbaycan şəhid var. Birinci Qarabağ şəhidində 13700. Ümumiyyətlə neçə şəhidimiz var? İkincidə isə... Təxminən 13.
İmumi değil, imumi değil. Hamın kaldıracağım bir, səbirli olun. Ekranı beğenin paylaşın, çok xahiş eləm. Orada ürək işarəsi var, ekranı beğenin. Azərbaycan xalqın sevmədiyinə görə eləcəkdir bu bir. İkincisi, bizim bu yaşımız zəfər müharibəsində Heydər Əliyevin neçə yaşı var hal-hazırda? 102. İlham Əliyev mutlu Heydər. İlham Əliyevin? Balaca Heydərin də, balaca Heydərin deyir. Ha, ne 22 mesela nasıl olsa? 25 yaşı var. Ha, bak, 25 yaşı var. Bunun da müharibə dövründə 21 yaşı var idi, düzdü mü? Bəs niyə görə bu vətənpərvər idi sən? Aydın sevən idi sən. Niyə bala Heydər getmədi müharibəyə? Bala Heydər getmədi ki, çünki indi gəl belə danışardı. Dünyada sonra gəlir, Ali baş komandandı, Ali baş komandandı. Ali baş komandandı. Ali forum aldı, götürüp onun zəifliyini bütün neyəsə istifadə edəməsinlər. Bəli, oğlu ilə də general dəyişmədi. Dedi, əskərlə general dəyişilməz. Bəli. Əskəri heç vaxtı generalla dəyişmədi. Zəfər, sənə bir dənə də sual verim. Azərbaycan Respublikası prezidenti İlham Əliyev niyə əskərlikdə olmayıb? Niye əskərlikdə olmayıb? İlham Əliyev niye əskərlikdə olmayıb? Bana bunu da bir daha cevap ver bu sualıma. Moskvada bazarda kutka satırdı. Kutka satırdı, MGU'da ders yerdi. İndi o bir çox nesil var. Əskərlikdə olmağı kutkaya zana adiyyatı yok diye niye əskərlikdə olmayıb? Gör ne diyeyim, ben dedim güllerimi sulamağa dedim malı istiyorlar. Burada bir Kaçtı. Adam böyle kaçırdılar va. Ekranı beğenin. Hamın qoşacağım, səbirli olun. Yaxşı, bir dənə mənə şərəfin məmur deyə bilərsən, hansı məmur şərəflidir? Onu mənə deyə bilərsən. Hansını deyim ki? Hansını deyim? Bir dənəsini deyir də, filan məmur şərəflidir. Bu heç bir nəzərindir, korrupsiya ilə məsul olmur. Bu məmur. Allah rəhmət eləsin. Elə bilirlərdən kömək eləyir. Elə bilir filan idi, nafiyyədi. O da ki, Allah rəhmət eləsin, getdi. Siyavuş Novruzov. Siyavuş Novruzov. Medallar! Ayağının ucundakı medaldır. Dir Əfqanistanda qulluq eləmişəm. Siyavuş da var. Ən əxlaqlısı söyüş yədə nəfər lazımını götürür. Hər şeyi götürür. Tənqidi yədə götürür. Siyavuş nə olur? Vay, nə olur? Sonra kimi deyir. Ay, öyle ya. Nihat yazır ki, Nihat. Nihat yazır ki, o sıra danışmayın. Hazır prezidentin oğlu gedir.
Aynı hal. Stalin'in oğlu dedim. Ben Stalin'i görmedim. O genç insan. Ya, o Stalin'in oğlu dedim. Ben o tarih görmedim. O tarih görmedim. O tarih De Paşinyan oğlu. Paşinyan oğlu. Paşinyan oğlu döyüş bölgesinde kulluk eləyir. Paşinyan oğlu döyüş bölgesinde kulluk eləyir. Paşinyan oğlu İlham Əliyevin oğlunun bir dəfə ayağı olsun deyib müharibə dövründə şeyə döyüş bölgələrinə. Yox. Paşinyan oğlu bəli. İlham Əliyev də Paşinyan oğluna baxıb öz oğlunu əskərə göndərdi. O da getdi DTX-da kulluk elədi. Arvad da getdi. Bəli. Bəli. Hə, necə oldu bu? Buyur Vakıf Bey. Ay Zöfer kişi. Sen deyirsən ki, yani biz inkişaf elədiydi. 30 il ərzində inkişaf elədi. Hə, sənin prezidenti körpüdə batanı 4 saatdan sonra çıxartdı. İnkişaf sen buna deyirsən. Körpünün altında batanı 100 metr de yoktur mesafesi. 60 metrdir cemsi körpünün. 4 saatten sonra çıkarttı. İnşa buna değilse batmağını demir ama batı bu başka beladır. Ama oradan çıkartmalı 4 saat. Zəfərin bir qardaşı var idi, qazi idi. Bunun qardaşını bunun qardaşı həmişə çıxıb İlham Əliyev tərifləyirdi. Mən də buna görə İlham Əliyevi söyürdüm. İndi mübarəkdir, qardaşını basıblar içəri. Zəfər narkot qal verilən məşğuldur, bariqadır, dövlət yataqlarını dəyərsən olsun. Oxudum, rahatlaşdı, mıxır çək. Xoş geldiniz, buyurun. Biabırçılıq deyə Quran andı olsun. Mən o Zəfərə demək istəyirəm ki, birinci axşamınız xeyir. Mən o Zəfərə demək istəyirəm ki, haçandan ona deyirdi, prezidentin oğlu qaçıb gizlənir, ancaq bu günlərim kasıbların balalara gedir, vətənə qulluq edir. İlhamın oğlu haçan gedib müharibəyə gedib, iştirak edib. Hə. Bugünləm ancaq qırılan kasıbın balasıdır. Biləncə şərəfsizlərdir. Nəslin nəcabətini aparıb qoyublar İlhamın qucağına. Bəs sürümdə bu qədər yalaqlıq elədiniz, bu qədər şərəfsizlik elədiniz, bu qədər boynu yoğunluq elədiniz, bəs sürümdə də. İki kişisiz, istəyir qadın olsun, istəyir kişi olsun. Abruz həyoz olsun. Azərbaycanda fahişi xanalar baş alıb gedir. Təhsilimiz bərbat gündə, səhiyyəmiz bərbat gündə, hər bir şey bərbat gündədir. Buna göz yumursunuz. Ay peysər yığınlar, peysərlər. Buyur. Hər vaxtınız xeyir. Salamlayıram. Aleykum salam. Var ol mənim qardaşım, var ol. Var ol qardaş. Amin, amin, amin. Allah sizin necə deyərlər, qeyrətinizdən bir bağlaca kəssin. Dəfəl kimi bir qeyrətlərin qeyrətinə düçar edəsin. Mən aşağıdan dinləyirdim, çox sağ olun, təşəkkür olun, məni canlıya aldınız. Var olun. Deməli, məsələ belədir. Bu Zəfər çıxır, deyir ki, ağzından ölürəm, sigaret almağa pulum yoxdur, ancaq 70 kiliyimdən dala qalmıram. Bu, baxın, yəni, özü bağlı deyəcəm, indi burada inşallah yağım ki, bəylər var. Ekranım. Kanlarda var. Üstü bağlı diyeceğim bunu götüren götürecek. Bu trollara aitti. Aha. Bu trolla böyle. Buyur buyur kardeş araya gittim.
mikrofonu? Yok. Özüm bağlamışdın mikrofona. Düşdü gitti, nədirsə bir problemi var yəqin. Ola bilər. Mən çox təəssüflər edirəm ki, bu cürlə insanlar həqiqətən də bu yaltaqlıqlarından, yalaqlıqlarından, iki yüzlülüklərindən əl çəkmək istəmirlər ki, istəmirlər. Sürünürlər. Nəsər deyim. Acından ölürlər, amma yenə də yaltaqlıq edirlər. Bilmiyorum, niyə yaltaqlanırsa ki, nə bu da, bu adamın mənliyi, adamın qiriyyəti, namusu, kişiliyi başqa şeydən, kişilik yenə ölçülmür. Pulla para ilə ölçülmür. Kişilik çox belə bir ümkəydir ki, yüksək bir mərtəbədir ki, hər adama kişilik verilmir. Sən kişiliyi niyə görə danırsan? Sən qiriyyəti, namusu niyə danırsan? Elə demirəm, yaxşıya yaxşı deyil, pisə də pis. Durmuşuq ki, yalandan ki, belədir, bulandı. Mən Azərbaycan dövlətində yaşayıramsa, mən Azərbaycan dövlətindən heç nə ola bilmirəmsə, heç nə ilə yaşaya bilmirəmsə, heç nə eləyə bilmirəmsə, bugün mən 5 manat artırıb sabah üçün adına da ehtiyat qoya bilmirəmsə, mən bu hakimiyyətdən nəyindən razı qalmalıyam. Ay kim burası? Mən bilmirəm, bunlar nəyə deyirlər ki, yaxşıdır, nəyidir? Bu günlərim, bu həmin adamlar var, yaltaqlıq edənlər. Neçəsi baxsın ki, mağazaya boşludur, bancı nə qədər kredit borclar var. Yenə də deyirlər ki, yox, İlham Əliyevdən olmaz. İndi ola bilər ki, o bari qalar, bəli, İlham Əliyevi sevə bilərlər. Çünki bunlar İlham Əliyev olmasa, rahatçılıqla ölçüyə narkotik maddə gətirə bilməz və rahatçılıqla da sata bilməz. Bu təbiidir. Yaxşı, deyirlər ki, biz narkomaniyyə ilə mübarizə aparırıq. Həsər narkomaniyyə ilə mübarizə aparırıq. Gör, daha düzə qaydaq. Qaydadır baxaq da. Quru torpaq sahələri, sərhədləri bağlı. Samaliyyətdə də bunun nəzarəti həmişə. Yaxşı, ora bağlı, bura bağlı. Hər tərəfdə bu gəni. Yaxşı, bu narkotik adı Azərbaycanda mənim geraynə çillər, kokainə çillər, qardaş. Haradansa görürdü. Bax, Balıqlan bəy, mən Azərbaycanda olanda, deməli, Məştağada Kəmaləddin Heydərovun narkotik plantasiyası var. Bilirsiniz mi onu? Yox, onu bilmiyorum. Hə, narkotik plantasiyası var, orada mən olmuşam həmən narkotik plantasiyasında. Narkotik plantasiyası var Kəmaləddin Heydərov, Məştağada yerləşir. Orada narkotikin, belə deyim sizə, çətənə yarpaqlarının masla kanapliya deyirlər də, tiryəkin yağından istifadə edirlər və tiryəkin, həmən tiryəkin yağını satırlar deyəndə ki, İlham Əliyev və onun yoldaşı, qızları hamısı bədənlərini, saçlarını, üzlərini, oralarını, buralarını həmən masla kanapliyanın yağı ilə narkotikin yağından istifadə edirlər. Yox, Azərbaycanda aptekdə var, orada masla kanapliyan yağı. Yox, bilmirəm, Azərbaycan var, yoxdur, amma başqa elbdir ki... Hə, sonra həmən plantasiyaların özündən narkotiklər, əlavə başqa narkotiklərdə insanlar arasında geniş şəkildə yayırlar, satırlar və polislərə, hansısa bir polislərə verirlər, həmən polislərə də həmən narkotik barigalardan... aylıq mı, 15 günlük mü, həmən onlardan faiz tuturlar, alırlar. Sonra həmən insanlar, barigalarda, bunlardan kimlər ki narkotik alır, həmən narkotik alanlarda həbs elətdirirlər. Başa düşdünüz? Belə-belə, dövriyə-dövriyə eləyib, bütün Azərbaycanı demək olar ki, Azərbaycanın 30% narkotika oturulub. Balıqlan bəy, vəziyyət çox pisdir. Həddindən artıq elə ailələr tanıyıram ki, bir ailənin 5 üzvü, 5 üzvünə ana, ata, bala hamısı narkotikdən istifadə edirlər. Vəziyyət çox pisdir. Rəsindən verirlər də, adədi bu, çatırlar. Marfa, böyük ciddilər hükmətdir, məmurlar bu işə baxırlar, nə qədər? Bəli. Onlar ayrı şeydir, Elnur bəy, mən bir dənə şey deyim ki, haşiyyət üçün deyim ki, yəni o
narkobaronlardı, ondan sonra narkotik istifadesizlerdi. Bunları böylece niye tuturlar? Adeta bunların özlerini geriyete alırlar. Görürler ki artık buraların hekim nezareti var buralarda. Karaciğerleri artık o, narkotik birinci derece, birinci nöbete karaciğeri zedeliyor. Bunlar görür ki bu 6 ay narkotik en az aşağısı değilemese, mesela diyeyim narkotik fasile vermese bunun karaciğeri gidip ölecek. Ona göre de bu malice alsın diye, yani bunun malice alması nedir ki? Sadece olarak narkotikle istifadeye fasile verilmesi. O yüzden tutuklarlar içeriği müeyyem sınır 3 yıl, 5 yıl. Sonra da ne derdim, mahkemeye nazarından bir iki yıl oturandan sonra görünce kara ziyarı sağaldı. Ve türmede yatan, türmede yatan mehpuslara çoksundan narkotik satırlar. Türmede de satırlar. Bilirim indi müftelif usullarla oraya kesildiler bu öz yerinde. Ama türmeden de o kadar istifade edilebilir. Çöldeki kadar istifade edilebilir. Balıklan Bey, türmede olan türmede olan pul kırak şeyde yoktu ye. Azatlıkta yoktu. Bunlar yaşı bilmemde ne kadar olmasa türmede de biraz satınlığıyla kimse kulak deliyordu. Her halde biz oranın muhtelif formayla oranın içeri kesinliği var. Yok, da imkanlı adam yapmıyor. Daha türmede. Öyle türmede vakit var. Her vakit istiyoruz. Yok kardeş, imkan vermirler. DTK şeyleyir. İnsanları çıkardır bir. Aha buyur. Allah size sağlığını versin. Var olasın. Sen Azerbaycan'da yaşıyorsan, Azerbaycan'dasın kardeş. Ben? Ben Azerbaycan'dayım. Ben Azerbaycan değilim. Ben Sultanpaşa'dayım. Bir şey diyeyim. Zafer deyir ki, belə yumruq getdi, yumruq gəldi aşağı, o şey, yəni 72-li yerimizdə də konkret, onun adı 72-li. O Zəfərə sual vermək istəyirəm, üstü örtülü götürən götürəcək. O boyda şəhid anaların ahna aləsi, bir, ərəblərin Azərbaycanda gəlib Azərbaycan qızlarının başına oynasması iki saysam, bəlkə yüzü vurub keçər. Bu boyda zülmü, zülmkarı görmüşsən, sən də piştan deyilən bir şey yoxdur. Anadan gəlmə belə piştansızsan sən. Bu boyda zülmü, ahnaləni görmüşsən sən. Bunu ilə belə özün deyirsən ki, sigaret çəkməyə mənim pulum yoxdur. Sən bu boyda deputatları, bu boyda haqsızlığı, deputatların bir namussuzum. Hansı şey Azərbaycanda düzgündür ki, sən trolluq edirsən, hə? Bir dənə barmaqlıq atdır gələn ki, bir qurum rüşvətsiz işləyir, bir qurum düzgün işləyir. Hə? Sizin Allahınız yoxdur, bax, sizə, vallahi billahi, sizi ölkədən deportasiya eləmək lazımdır. Siz bu ölkə, bax, bir Aslan bəyə deyirsiniz ki, bu vətənin, suyunu içir, nə bilim, havasını içir, niyə uşaqlığı yoxdur? Sual verirəm, niyə uşaqlığı yoxdur? Aleyküm səlam. Mən vicdansızsa, səndə vicdan varsa, səndə vicdan varsa gəl. Ged o qeyrətli oğlanında qeyrət çəkdən, bura gəlsin, bir çox öldü. Bura gəlsin, eşidin, məndə olan bir şey var, səndə bir faiz bir şey var. Eşidin, səndə... Ama benim gayretli şüphem var senin. Ama Azerbaycan'ın ekini uşak. Ben sana koyacağım, emin canım. Uşak var lan. Sen neyin sen? Hansı mitinglerde, hansı mitinge tane koymuşsun? Harika. Niye uşaklığı verilmiyor? Niye uşaklığı verilmiyor? Niye uşaklığı verilmiyor? Sualına cevap. Hacı uşaklığına koyduğun hakkı ne var mı? Niye uşaklığı verilmiyor? Sualına cevap. Niye koymuşsun kralı? Manipülasyon edemem ki lan. Manipülasyon edemem. Niye uşak kulu verir? Yok ya sen niye göre profiliyatı koymuşsun? Niye sen bu ülkenin siyasi mehpuslar? Niye? Günü günden de siyasi mehpuslar artır. Niye? Ay, siyasi mehpuslar niye? Harada sen oturan değil mi? Özür harada yaşıyorsa. Ya sen girip çıkanı var harada yaşayayım.
Söyüş yapar mıyım da çok karşıyım. Söyüş söyleyeyim de ne söyüşsün? Söyüşü boyundur hani söyüş. Söyüş söyleyeyim düzdür. Ana uşağı ölümüne göre dünyada... Aleyküm salam, hoş geldin YouTube izleyicilerin. Bütün hastalıklara göre dünyada birinci yeri tutmuşum. Təhsilimiz yok, səhiyyəmiz yok, uşaqlarımız bərbat günündür. Mən uşağım birini istəyir, bir dənəsini də alıb belə bilmirəm. Mənim işim yok, gücüm yok. Niyə mən bərbat günündə olmalıyam? Niyə uşağımın yanında mən baş aşağı olmalıyam? Niyə? İngiliz tuvalı cavabı deyəndə ki... Ay Zəfər, evdə oğlun ya qızın var da, uşağın var. Yox, yoxdur. Mən subayam. Subaysan. Bacıların var da yəqin ki. Mən tək keçirim, mən heç kəsim yoxdur. Mən tək keçirim. Ekranı bəyənin 100 mini keçək, çox xahiş edirəm. Hər kəs ekranı bəyənsin 100 mini keçək. Oğlun əqraba yoxdur, ha, heç. Moderatorlar, tez-tez yazın ekranı bəyənsinlər. Röyəyə xalq artisti kim verib? Röyəyə. Narın narın yağan yağışmamış mamış deyənə kim verib xalq artisti? Bəs İlham Əliyev verir də, pozğunçuluq tərbiq edir də İlham Əliyev Azərbaycanda. Sən mən də sənə onu deyirəm ki, bu pozğun ailənin nəyini... Ay, mən də sənə deyirəm ki, ay Zəfər, bu pozğunçuluğu təbliğ eləyən ailənin nəyini tərifləyirsən? Zəfər, ekranı bəyənin zəhmət olmasa. Mən böyük uğru İlham özüddür. Mən neftimi alıyorum. Bəli. Bir dənə qadar al, mizazə ver. Ay Zəfər. Sən qadar alaram. Bax, sən hansı hakimiyyəti dəstəkləyirsən? Mən heç bir hakimiyyət dəstəkləmirəm. Mən dövlətimi dəstəkləyirsən. Axı, qardaş. Dəstəkləyirəm, mi? Abi diktatör hakimiyyətin bəyətini dəstəkləmirsən. Ay diktatör hakimiyyətindən də ki, hakimiyyətlə içərisində hamısı diktatordur ki, sənəsində həzə ki, hamısı da diktatordur, hamısı da şərəfsizdir. Ay kişi, hansı diktatordur, mən çəkirəm, paylaşıram, deyirəm səhvəmdə. Yazıram Facebookumda, burada paylaşıram. Bunu çəkirsən. Ay, məsələ sən, sən indi paylaş. Ay, kill yox yox sürüyüb, indi ayılmışsan, ay Zəfər. İki gün bundan qabaq, Ziyafət xanımı, Səhiyyə Nazirinin qarşısında 5-6 polis döyərək haqqını istəyibdir bu xanım ki, mən Səhiyyə mənim dava dərmanımı verir. 4-5
göz kurduğum bu kadını aparıp bir kameraya 6 tane kişi olan, 6 nefer olan kişi kamerasına bir tane tek kadını salıflar. 6 saat orada saklayıplar. Şimdi ben sen şimdi Sabrabat'tan, Sabrabat'tan şehir madenler bacı mahvediği yerler. Bezdirip bütün organları, cemaatin torbağını elinden alırlar. Haksızlık edirler. İndi ne var şimdi? On evlat şehit olur, Allah rahmet eylesin. Şehit Müslüman oyun oynayanlar. Sebep nedir ki mahvediği? Sen kimsinə səhv eləyir? Kimə? Kimə səhv eləyir mənə? Özüm bildiğində də burada mən açıqlamıram canım. Ya. Ne açıq, məsələ açıqlasın, açıqlamıram danışıb mənə, ne açıqlayasın mənə sən? Sən kimsinə, sən kimsinə açıq profilinlə danışmaq olmaz, ay oğul. Ay, siz bu sənin qorxusam deyə profil açıq, profil işləsən, mən haqqədarlıqla danışıram sən. Bir dənə tutum çatma ki, öz şəkilinə profil açıqlasın, öyrə bilməsən, sən demokratiyada danışmaqsın. Ay bana, sən mənim oğlumla yaşıtsan, ey? Her şey görünür, bütün oğluyla yaşlarsın. Söhbet yaşla başla diyoruz. Yerim de sen ben oğlumla yaşlısın. Biz sen bu yaşta sekizden beri mübarize paramla... Sen haradaydın ha? Hiç değişik yapmamıştın sen. Hayır, değişik. Acı, ben abartırız mübarize. Niye ben de dinleyelim? Ben de dinleyelim. Zafer. Görsen senin ne varımsa, yalandan tanıyorsam. Ne yapıyorsun? Ne yapıyorsun? Ben de dinleyelim. Sen bu hakimiyeti destekliyorsan, oralarda hareket ediyorsan. Kimin? Bir dakika. Buyur. Buyur Zülmeson, buyur kardeş. Buyur de fikrini. Ay Zülmeson, buyur. Zülmeson. Gelmir ya sesimiz. Ah Zafer. Aha buyur. Sayılı aylar kardeş sesim gelmir ya. Balıqlan bəy şikayət elədilər. Qaqaş, bilirsiniz necədir? Allah sizə də can sağlığı versin. Bilirsiniz necədir? Mən sizə bir söz deyim. Qardaş, bax, biz Zəfəri mən artıq 3 ilə yaxındır tanıyıram. 3-cü ancaq mənim canlı yayımlarıma gəlirdi. Mən qardaşı Qarabağ qazisi idi. Nəsə bunun qardaşının üçün mən video zat da çəkmişdim, eləmişdim. Şey eləmişdi də İlham Əliyev zadı. Bunlar ailəlisə İlham Əliyev tərifləyirlər. Sonra mən qardaşın zadı indi deyir ki, qardaşım tutub basıblar içəri. Bax, mən bilirsiniz necədir, mən bir söz deyim. İlham Əliyev sadəcə olaraq elə bir insandır ki, onu tərifləyənlər də tutub basır içəri. Başa düşdünüz? Yəni bunu biz bir çoxlarında görə bilərik ya.
Vallahi deyirəm, İlham Əliyevi tərifləməklə siz heç nəyə də nail olası bir şey deyilsiniz. Sizin bir dənə nail olmağınız bilirsiniz nədir? Diktator İlham Əliyevi qarşı mübarizə aparın və haqlarınızı, hüquqlarınızı İlham Əliyevdən istəyin. Nə qədər ki susacaqsınız, haqsızlığa susacaqsınız, nə qədər ki çıxıb İlham Əliyevə öz etirazlarınızı, öz fikirlərinizi, öz düşüncələrinizi İlham Əliyevə bildirməyəcəksiniz. Ömrü boyu da bizim babələrimizin günü gündən bütün dünya gözəlləşdikcə, bütün dünya irəliləşdikcə, irəliyə getdikcə bir dənə Azərbaycandır. İkicə gün yağış yağıb, bütün Azərbaycanı su basıb, bütün Bakı suyun altındadır. Gör bu, 2 saat yağışın nəticəsində bu qədər fəsadlar verdisə, gör bu 2 gün, 3 gün yağış yağsa Azərbaycanda nə olar? Bunlar hamısı nədən irəli gəlir? Azərbaycan büdcəsinin diktator İlham Əliyev tərəfindən yiyilib və Avropada özünə mülklər qurmasından irəli gəlir. Başa düşdünüz? Hər şey keyfiyyətsizdir Azərbaycanda. Qardaş, mənim də bir dənə deməyim odur ki, icra hakimiyyətinin videosunu sən paylaşmaqla heç nə əldə eləyən deyilsən. Sənin bir dənə əldə eləməyi və bir dənə nəticə bilirsən nədir? Diktator İlham Əliyevin etdiyi nöqsanları Azərbaycan platformalarında, sosialında yay, ictimailəşdir. Sən nə qədər ki Azərbaycanda ancaq icra hakimiyyətini, icra nümayəndəni, bələdiyyəni bunları ictimailəşdirəcəksən, İlham Əliyevə dəyməyəcəksən, heç bir zamanda, heç bir zaman Azərbaycanda heç bir şey dəyişikliyi bir şey deyil. Görsünüz ucaq Amerika nə qədər irəliləyiş var. Amerika, ucaq hansısa bir siyasi qüvvələr İlham Əliyevə qarşı yönlənib və İlham Əliyevin Azərbaycanda etdiyi cinayətləri Avropa parlamenti işıqlandırır. Və deyir ki, sənin insanlara verdiyin işgəncələr, sənin siyasi məhbusların İlham Əliyevin özünə deyir. Və İlham Əliyev də bunu dəfələrlə özü də vurgulayır ki, Azərbaycanda siyasi məhbus deyiləsi bir şey yoxdur. Bu sadəcə olaraq İlham Əliyev sevməyənlər və bizim hakimiyyətimizə zərər və xələl gətirənlərin ifadələridir. Siz bu ifadələrə uymayın. Azərbaycanda siyasi məhbus deyiləsi bir şey yoxdur. Qardaş, Azərbaycanda siyasi məhbusların həddindən artıq çox olması, Tofiq Yaqublu kimi insanların və onu Tofiq Yaqublunun və timsalında nə qədər bizim qardaşlarımızın diktator İlham Əliyevə qarşı vuruşan qardaşlarımızın məhbusluq həyatında yaşayan bir dönəmdə onlara verilən işgəncələrdən biz danışmalıyıq. Başa düşdünüz? Bizim elə qarda Tofiq Yaqublunu bu günləri elə bir vəziyyətdə salıblar. Rıza Səfərsoyu elə bir vəziyyətdə salıblar. O qədər döyüb işgəncələr veriblər ki, onlar yerlərində otura bilmirlər. Bunları işıqlandırmaq lazımdır. Mən bunu dəfələrlə öz sosial şəbəkələrimdə mən bunun dəfələrlə demişəm. Qardaş, bizim nə qədər beləcəsinə qardaşlarımız, nə qədər beləcəsinə qardaşlarımızı biz ictimailəşdirib Avropaya, Azərbaycan da vızqırdı bəyə, Azərbaycanda heç bir şey deyiləsi bir şey deyil. Biz bunları sosiallaşdırıb, biz bunları ictimailəşdirib bütün dünyaya tanıtmalıyıq ki, bəlkə bizi Avropa, bəlkə bizi Amerika bu zülmdən bizi qurtarar. Başa düşdünüz? Biz özümüz özlüyümüzdə bu zülmdən qurtarmağımız ancaq diktator, biz bax İlham Əliyevi devirməkdən ötəri Avropaya bildirməliyik. Siz bizə dəstək durun. Biz qalxıb ayağa, biz də sizə dəstək durub bir İlham Əliyevi yenildəcəyik. Yəni bizim tək, bax görsən, bir yaxdan neçə dəfələrlə canlı yayıma insanlar çıxıb canlı yayımı vurublar. Və vurub onu salıblar aşağı. Bu nədəndir? Vallahi deyirəm, TikTok platformasının özünü də məhkəməyə vermək lazımdır. TikTok platformasının. Çünki mən əgər Azərbaycan demokratik və müstəqil bir ölkədirsə, sən mənim müstəqil çıxışlarımdan istifadə etməyimə imkan yaratmalısan. Sən mənim müstəqil bir söhüş söymürük, təhqir eləmirik, heç kimi təhqir də eləmirik, tənqid eləyə bilərik. Sən mənim efirimi niyə vurursan ki? Hə? YouTube-da bu dəqiqəsində 250 nəfər adam göstərir proqram vasitəsilə. Amma 12 nəfər onlayndır. Niyə? Səbəb? Bir yaxınlara girib YouTube kanalımda bir video paylaşmışam. Short proqramda baxıram ki, YouTube kanalıma paylaşdığım haradasa deyim də sizə 48 dəqiqə idi. 48 dəqiqə ərzində 38 min baxış sayı gəlib. Amma baxıram ki, 600 videoda 600 baxış sayı göstərir. Niyə? Səbəb? Sən qorxursan. Mən sıravi bir vətəndaşam. İlham Əli, sən və sənin əhatən məndən qorxur. Məndən niyə qorxursan ki? Mən sıravi vətəndaşam da. Və yaxud da onun kimi, Baloğlan bəyi saldınız aşağı və qeyri və başqa insanları götürdünüz. Niyə? Baloğlan bəyin nəyindən qorxursan ki? Hə? Söyüşsüz, təhqirsiz çıxıb öz haqqını, hüququnu tələb edən bir adi sıravi bir vətəndaşdır da. Niyə onun sırası onu şikayət edirsiniz və onun canlı efirə çıxıb öz fikirlərini insanlara çatdırmağına maneçilik törədirsiniz? Səbəb nədir buna?
Səbəb sizin acizliyiniz. Səbəb sizin sıravi vətəndaşlardan qorxmağınız. Məsələn, sən deyərdin ki, İlham Əliyev ömür boyu sən kimsə ki, İlham Əliyev səndən qorxur və Azərbaycandakı sıravi vətəndaşlardan qorxur. Məsələn, mən bunu nümunə gətirərdim. Qorxmayan bir Azərbaycan Respublikasının prezidenti əgər sıravi vətəndaşlardan qorxmursa, 52 kortejlə, kortej deyildiyimiz maşındır. 52 maşınla Şuvalandan çıxıb 52 maşınla bütün yolları kəsib və 52 onu mühafizə edən maşından öz iş yerinə çatdırılması. Niyə? Sən əgər səndə Ay İlham Əliyev, xalq əgər səni seçibsə, xalq səni dəyərləndirirsə, xalq səni qiymətləndirirsə, xalq səni prezidentliyə qədər gətirib çıxardıbsa, sən xalqdan niyə qorxub 52 mühafizə maşınla gedirsən? Hə? Babbalaca bir ölkədə. Hə? 3 milyon olan bir ölkədə 4 milyon ölkəmiz adam var da, 10 milyon deyirlər, 10 milyon yoxdur. Çünki 3 milyon hələ 2 milyona yaxın Avropadadır, 3 milyona yaxın şeydədir, Rusiyada məskunlaşır, milyon yarımı Türkiyədədir. Yəni Azərbaycanda 3 milyon 4 milyon adam qalıb da özünü cırıb dağda. Başa düşdünüz? Yaxşı, sizin bu, sənin bu əgər məndən qorxmursansa, məndən çəkinmirsənsə və mənim timsalımda olan, haqq uğruna mübarizə olan vətəndaşlardan qorxub çəkinmirsənsə, 52 mühafizə ilə niyə gəzirsən? Hə? Mühafizə maşınlarının üstündə şəbəkəni kəsən lokatorların var və silahlı DTX-nın işçiləri var. Nədən qorxursan, nədən çəkinirsən ki? Niyə qorxursan? Əgər səni, əgər həqiqətən də bu xalq seçibsə, sən seçib, hansı bir zaman gəldin xalqı yığdın başıva, dedin ki, Azərbaycan xalqı sənin nəyə ehtiyacın var, hansı bir müddətdə, hansı bir, haçan, hə? Vallah deyirəm, mən son bir dönəmlərdə həqiqətən çox qürurlanıram, həqiqətən çox belə, necə deyim sizə, ürəklənirəm ki, sosial şəbəkədə video paylaşanda, videonun altında yazılan şəhrlərin İlham Əliyevə nə qədər nifrətlərin oyandıqlarının şahidi oluruq. Başa düşdünüz? Mən bundan fəxr edirəm ki, həqiqətən də mən və yaxud da mənim timsalımda olan başqaları, mən özümdən danışıram, mən heç kimə heç bir qruplaşmada yoxam, heç bir kimlənsə alış-verişim yoxdur, heç kimin mənə bir qram da olsun nə yaxşılığı dəyib, nə də pisliyi, mənə maraqlı da deyirlər. Sadəcə olaraq mən bu yerə gəlib çatmağım da, haqq uğruna mübarizə aparmağım da izləyicilərimin sayəsindədir. Mən yəni mübarizə də aparanda kiməsə deyib icazə almamışam ki, ay filan kəs, mən mübarizə aparım yoxsa yox. Ay bəhmən kəs, mən mübarizə aparım yoxsa yox. Və mən Azərbaycan xalqının hər bir Azərbaycan vətəndaşlarını mübarizəyə dəvət edirəm. Gəlin bir olalım, bir olub haqlarımızı, hüquqlarımızı diktator rejimdən haqlarımızı, hüquqlarımızı tələb eləyək. Neftdən gələn gəlirlərimizi tələb eləyək və diktator rejimə qarşı mübarizələrimizi mükəmməlləşdirək. Başa düşdünüz? Mən də çox blogerlərə burada Avropada belə deyim, blogerlərin videolarını paylaşmışam. Bəli. Orxanın da videosunu paylaşmışam, qeyrilərin də videolarını götürüb buradakı polislərə verib dəstək olmuşam. Və qeyrilərinə də Qabil bəyin də vermişəm, demişəm, bax bu da insandır və qeyrilərinin. Mən bundan fəxr edirəm, ha? Mən bunu girib çıxmı kimsə başına vurmuram. Mən bundan fəxr edirəm. Çünki mən dəstək oluram, düzdür, hamıya dəstək olur. Azərbaycan xalqına dəstək olur. Amma kimsə kimin sənin burada oturub mükəmməlləşdirib, bunun oturub bünövrəsini mükəmləşdirməyinə heç kimin ixtiyarı yoxdur. Heç bir blogerin buna heç gücü çatmır, səlahiyyət də yoxdur. Mən sadəcə olaraq sıravi bir vətəndaşam, sıravi bir haqlarımı, hüquqlarımı və xalqın haqlarını, hüquqlarını tələb edən bir vətəndaşam. Başa düşdünüz? Bir vətəndaşam. Yəni, o demək deyil ki, mən xalqımı müdafiə eləyirəm. Yox, xeyr. Mən xalqımın müdafiə edməyə çalışan bir vətəndaşam. Xalqımın müdafiəsində duran və heç bir pul qarşılığında çıxış etməyən bir sıravi bir vətəndaşam. Başa düşdünüz? Orduxan mübarizə apardı, Orduxanı çirkindirdiniz. Onun timsalında nə qədər insanları çirkindirirsiniz. Eləməyin də belə bir şey. Haqq uğruna mübarizə aparanlara dəstək durun. Başa düşdünüz? Siz nə qədər bizlərə dəstək dursanız, bir o qədər də biz mükəmməlləşəcəyik və sizlərin daha da arxanızda durub, daha da haqq uğruna mübarizəyə davam eləyəcəyik. Yəni, belə olmaq lazımdır, belə düşünürəm. Yaxşı mı? Belə olmaq lazımdır. Özünüzə yaxşı baxın, Allaha əmanət olun, Allah sizləri qorusun. İnşallah siyasi altdan xətt media kanalıma abunə olun, orada çıxış eləyəcəyik. Yaxşı mı? Hələ ki, mən kimlərəsə dəstək duran, mənə dəstək duran yoxdur. Allaha əmanət olun, Allah sizləri qorusun. Belə dəstək duransızsa, özünüzə dəstək durun.
Valla mən Azərbaycan xalqına dəstək dururam, Azərbaycan xalqının arxasındayım. Var olun, Allah sizləri qorusun, Allah sizləri həmişə pənahında saxlasın. Gecəniz xeyrə, gecədə Azərbaycan yəqin ki, gecəniz xeyrə qalsın.